Fizika Riyaziyyat İnformatika Təmayüllü Lisedə Elm və Təhsil Nazirliyinin 6-cı Respublika Qrant müsabiqəsinin qalibi olmuş Biostim layihəsinin rəsmi açılış tədbiri olub. Tədbir liseyin aksalında baş tutub. Bizim layihənin məqsədi biologiya və sistem fənninin inteqrasiya olunmuş tədrisinə nail olmaqdır. Layihə çərçivəsində biz test imtahanı vasitəsilə şagirdlərin seçimini aparacağıq və seçim aparıldıqdan sonra həmin o seçilən 30 nəfər şagirdə biologiya və sistemi inteqrasiya olunmuş şəkildə tədris edəcəyik. Eyni zamanda bu layihənin əsas məqsədlərindən biri şagirdlərin həm fən müsabiqələrinə, texnofez, saf kimi müsabiqələrə, eyni zamanda sabahın alimləri kimi nüfuzlu müsabiqələrə hazırlığını təmin eləməkdir. Tədbirdə layihə əməkdaşları, Quba Xasmaz Regional Təhsil İdarəsinin rəsmiləri, layihədə iştirak etmək hüququ qazanmış şagirdlər, onların valideynləri, regionun kütləvi informasiya vasitələrinin nümayəndələrindən Qafqaz televiziyasının çəkiliş heyəti və digər ictimaiyyət nümayəndələri iştirak edib. Biz bu layihədə çalışacağıq ki, şagirdlərə deməli kənd təsərrüfatı üzrə kənd təsərrüfatı bitkilərinin xəstəlikləri, zərər vericilər haqqında məlumat verək və eyni zamanda bizim bölgədə mövcud olan bağ sahələri, ümumiyyətlə mövcud potensial kənd təsərrüfatı üzrə nə imkanlar varsa, nələr məsələn bizdə yetişdirilir, o barədə biz şagirdlərə məlumat verək və onları da bu sahəyə maraq edək. Çıxış edənlər müsabiqə qaliblərini təbrik edərək müsabiqənin əhəmiyyəti və vacibliyini vurğulayıb. Onlara uğurlar arzulayıblar. Layihə rəhbəri Sevinç Ələbiyevə layihənin məqsəd və vəzifələri, layihə çərçivəsində nəzərdə tutulan tədbir və ekskursiyalar, habelə təlimlər barədə geniş bilgi verib, layihənin icrasından əldə olunacaq nəticələri iştirakçıların diqqətinə çatdırıb. Biostimdə əsasən layihəsində mikrobların quruluşuna və orqanizm quruluşuna baxırıq. Mən çox şadam ki, bu layihədə iştirak edirəm və gələcəkdə bu mənim üçün çox lazımlı ola bilər. Sonda tədbir iştirakçıları layihə çərçivəsində təşkil olunmuş Biostim laboratoriyası ilə tanış olublar. Vilayət Əkbər Elçin Əsəd, Yenilik Gündəlik bilgi paylaşımı üçün.